Milli Məclisin üzvü Qəndirə Paşayeva vəfat edib. Qəfildən vəziyyəti pisləşən millət vəkili Mərkəzi Klinik Xəstəxanasına yerləşdirilmişdi. Ancaq ağır stabil vəziyyətdə qalan Qəndirə Paşayevanın həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, Tovuzun Düzqırğılı kəndində anadan olan Qəndirə Paşayeva bir vaxtlar Aynis televiziyasında müxtəlif vəzifələrdə çalışıb. 2005-ci ildə Heydər Əliyev Fondunun İctimaiyyətlə Əlaqələr Departamentinin rəhbəri olub. O, 3-cü, 4-cü, 5-ci və 6-cı çağırış Milli Məclisinin deputatı, Milli Məclisin Mədəniyyət Komitəsinin sədri olub. Mərhum Qənirə Paşayeva həm də Gürcüstanın fəxri vətəndaşı idi. Allah rəhmət eləsin.